Size bir gazi göstereceğim. Size bir gazi. Ama bu gazi siz tanıyırsınız. Bir defa ben göstermiş ama. Ha, gene bakalım. Gözüm yoktu, sağlam partiyi, karın boşluğunda patlama var, yukarı istikametin aşağı istikametin için yanıp, kolum yoktu. Bununla bile bana üçüncü grup veriyor. 400 enstitmanın pensiya ve kirayede yaşıyor. 5 neferde aile tercihi. 3 çört uşağım var. Yoldaşım ne ben? Değerli efendim, yadınızda da bu gazi. Bu gazi yadınızda da maaşına avtomobile söykenerek biz muhalefeti, blogerleri gınadı. İlham Əliyevi təriflədi, bizi gınadı. Yadınızdadır. Neye göre təriflədi? Baxın, indi Ermənistanda belə qaziyə birinci grup əlil verirlər və 180 min dollar verirlər. Ermənistanda. Ümumiyyətlə Ukraynaya iş yarım milyon verirlər, onu qoyaq qırağa. Gürcüstanda belə qaziyə 49 min dollar verirlər. Ama baxın qaziyə, üstəlik də bizdən qat qat artıq. Bu qazi yadınızda gəlir də, maşına sökəndi, biz blogerləri qınadı, məndən istifadə eləməyin, mən sadiqəm, sadiq. Neysə, bizi qınamaqdan aldın ikinci qrupu, bizi hədəf almaqdan aldın ikinci qrupu. Qolunun biri dibdən yoxdur. Bu bığlarından tanıyırsa da yəqin ki. Qolunun biri dibdən yoxdur, bir gözü yoxdur, bədəni də qəlpə ilə doludur. Qəhrəmandır, işi keçsin deyə bizi hədəf aldı, başa düşürəm. Amma gördün mü? En yaxşı halda prezident təqaüdüyle bir yerde sənə 480 manat verirler. 3 uşağın var, yoldaşın var, kirada kalırsan sənə o pul çatmır. Sən en azı, en düşofka yerde Bakıda bir otaqlı, iki otaqlı evde sən 200-300 manat kira pulu vermelisin. Düzdür mü? Düzdür. Sən 3 tane körpə uşağı necə baxacaqsan? Sənə verilen 480 manat real Azərbaycanda heç bir uşağın problemini ödəmir. Bir uşağın yeməyini, geyməyini ödəmir. Dermanını. Sənə verilən 480 manat. Ama siz ailədə 5 nəfərsiniz. Hələ ata-ana var mı, yox mu, qoyaq qırağa. Görürsən mi? Ay qazi, məni qınıyırdın. Mənim üzərimdən siyaset yap bin deyirdin. İlham Əliyevinə irəli deyirdin. Gördün mü ay qazi? Ay, sizə qalan biz olacağıq. Azərbaycanda günəş doğacaq, ama onu biz doğduracağıq. İlham Əliyev də doğduracağıq, ama başqa cürə. Bax, bu qazi idi bizi hədəf alan. Yadınızdadır mı? Yadınızdadır maşına söykənərək. Ama mən prezident olsam, sən avtomatik evlə təmin olacaqsan, sən, o biri şəhid ailələri, qazilər, hamısı və veteranlara güclü şəkildə pul veriləcək. O 80 manat nədir ona? Onlara əməlli pul veriləcək. Heç olmasa 800 manat veriləcək onlar iştirak elədiyinə görə. Ama dəyişiklik eləyək də,